Sərhəd xidmətinin xüsusi məktəbinin 5A sinif kursantı Əliyev Ələddin. Bugün sizlərə şəhid Cavid Səfərli haqqında məlumat verəcəm. Səfərli Cavid Xaliqoğlu 1993-cü ildə mayın 31-də İmişli rayonunun Əliqulular kəndində dünyaya göz açıb. 1999-cu il Rəsul Məmmədov adına Əliqulular kənd tam orta məktəbini 1-ci sinifinə daxil olmuşdur. 2001-ci ildə isə Namiq Şirinov adına İmişli rayon 5 saylı tam orta məktəbində təhsilini davam etdirmişdir. 2007-2008-ci illərdə Cəmşid Naxçıvanski adına hərbi liseyə daxil olmuşdur. 2016-cı ildə Bakı şəhərinin Müşfiqabad qəsəbəsində yerləşən 4-cü ordu korpusunun en saylı motorizli briqadasına bölüş komandiri kimi fəaliyyətə başlayır. 2017-ci ildə baş leytinant rütbəsi alır. 2018-ci ildə Qusarda yerləşən en saylı hərbi hissədə komandir kimi işləyir. 2020-ci ildə tabor komandiri müavini vəzifəsinə başlayır. Baş leytinant Cavid Səfərli vətən müharibəsinin ilk günlərindən silaha sarılır və vətənimizin ərazi bütövlüyü uğrunda İlk döyüşdən son döyüşə qədər düşmənin darmadağın edir. Döyüş yoldaşları deyir ki, 3 nəfər 23 nəfər erməni əskərinin qabağında mərdliklə vuruşurdu və həmin erməni əskərləri 3 nəfərin qabağında davam gətirə bilməyib qaçırdı. Həmin 3 nəfərdən biri də Cavid Səfərli idi. Baş leytinant Cavid Səfərli 2-ci Qarabağ müharibəsinin döyüşlərində olan Füzuli uğrunda, Hadrut uğrunda, Cəbrail uğrunda iştirak etmişdi və hər döyüşlərdə zəfərlə qayıtmışdı. Cavid Səfərlinin son döyüşü Qubadlı uğrunda döyüşlərdən biri olur. 23 oktyabr 2020-ci ildə Qubadlı istiqamətində baş leytinant Cavid Səfərli qəhrəmancasına şəhid olur. Bir aya yaxın bir müddətdə itkin olaraq axtarılan şəhidimizin nəşi noyabr ayında tapılmış və 17 noyabrda dəfn olunmuşdur. Azərbaycan ərazi bütövlüyünün bərpası və Qarabağın işğaldan azad olunması uğrunda canından keçdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15-12-2020-ci il tarixli sərəncamına əsasən baş leytinant Səfərli Cavid Xaliqoğlu ölümündən sonra vətən uğrunda medali ilə təltif edilir. Baş leytinant Səfərli Cavid Xaliqoğlu Azərbaycan Prezidenti İlham Əliyevin 18-12-2020-ci il tarixli sərəncamına əsasən igidliyinə görə medali ilə təltif edilir. Hər döyüşdə olduğu kimi Füzulidə də qəhrəmanlıq göstərən Füzulinin işğaldan azadlığı uğrunda sona qədər vuruşub canından keçmiş Səfərli Cavid Xaliqoğlu Azərbaycan Prezidenti İlham Əliyevin 25-12-2020-ci il tarixli sərəncamına əsasən Füzulinin azad olunmasına görə medali ilə təltif edilmişdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölməz, vətən bölünməz. Salam, mən Məryəm Kazımova. Biləsivar rayon Xırmandalı kəndində Şəhid Ceyhun Məhərəmov adına bir sayılı tam orta məktəbin 5-ci sinif şagirdiyəm. Gənc şair Sevindik Nəsiboğlu'nun başlattığı Şəhadət Şərbətini Dadan Şəhidlər adlı layihəyə mən də qoşuluram. Şəhidimiz Elvin Məmmədov 12 dekabr 1992-ci ildə Biləsivar rayon Xırmandalı kəndində anadan olmuşdur. 1998-2007-ci illərdə Xırmandalı kəndində Şəhid Ceyhun Məhərəmov adına bir sayılı tam orta məktəbdə əsas dərsini başa vurub, 2011-ci ilin yanvarından 2012-ci ilin iyul ayına kimi Sumqayıt şəhərində yerləşən en saylı hərbi hissədə həqiqi hərbi xidmət keçmişdir. 2014-cü ildə yenidən hərbi xidmətə qayıdaraq daxili qoşunların en saylı hərbi hissəsində çavuş kimi xidmətini davam etdirmişdir. Şəhid Elvin Məmmədov Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda 27 sentyabr 2020-ci il tarixindən başlayan vətən müharibəsində iştirak etmiş, Füzuli rayon istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Şəhid Elvin Məmmədov 3 oktyabr 2020-ci il tarixində Biləsivar rayon Xırmandalı kənd məzarlığında dəfn olunmuşdur. Şəhidimiz ailəli idi, bir övladı var idi. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Şəhidlər ölməz, vətən bölünməz.
Füzuli rayonu Qacar kəndindən olan Əhmədov Elməddin Uğuroğlu 1996-cı ildə Emisli rayonu Fin qəsəbəsində dünyaya göz açmışdır. O, 2014-cü ildə Fin qəsəbəsində yerləşən 36 nömrəli tam orta məktəbi bitirib. Hərbi xidmətdə olduğu vaxtlarda Elməddin həmişə fəallığı ilə seçilirdi. Aprel döyüşlərində fəal iştirak etdiyi üçün fəxri fərmanla təltif olunmuşdur. Elməddin atası 1-ci Qarabağ döyüşlərinin iştirakçısı olmuşdur. Ailəsində gördüyü vətənpərvərlik Elməddinə də təsir etmişdir. 27 sentyabrda başlayan 2-ci Vətən müharibəsi zamanı o könüllü olaraq cəbhəyə yollandı. Füzuli şəhəri uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsini ucaldı. 15 dekabr 2020-ci il Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Vətən uğrunda medalı, 18 dekabr 2020-ci il Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Cəsur döyüşçü medalı, 25 dekabr 2020-ci il Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Füzulinin azad olunması medalı ilə təltif olunmuşdur. Elməddin şəhid olduqdan sonra cibində bir şeir parçası tapılıb. Bu onun son ürək sözləri idi. Vətən sənə canım fəda. Düşmənlər eşitsin, bilsinlər bunu. Məğlub edə bilməzlər bizim ordunu. Geriyə dönmərik, batsaq da qana. Yola sal, döyüşə, gedirəm ana. Gedirəm, gedirəm, gedirəm ana. Allah qüvvət versin qollarımıza. Peyğəmbər nur saçsın yollarımıza. Əsgərəm ana, ürəyimi dağlama. Şəhid olsan, qəbrim üstə ağlama. Hər bayram, bayram payımı saxlama. Yolumu gözləyin, gələcəm ana. Gəlib göz yaşını siləcəm ana. Salam, mən Həsənzadə Nuran, Elsəvər oğlu, Yevlax rayon Malbinəsi kənd, Nizami Gəncəvi adına tam orta məktəbin 5-ci sinifində təhsil alıram. Və həm də həmin kənddə Şəhid Əsgər Həsənov adına 7 illik uşaq musiqi məktəbinin 3-cü sinifinin səs şöbəsində təhsil alıram. Mən də gənc yazar Sevindik Nəsiboğlunun başlatdığı Şəhadət Şərbətin Dadan Şəhidlər layihəsinə qoşuluram. Mən öz kəndimizdən olan 2-ci Qarabağ müharibəsi şəhidi Həsənli Seymur haqqında məlumat vermək istəyirəm. Seymur Qələndaroğlu Həsənli 1993-cü il noyabrın 8-də Bərdə rayonunun Nağlılar kəndində anadan olub. Daha sonra ailəsi ilə Yevlax rayonu Malbinəsi kəndinə məskunlaşıb. Seymur 2011-ci ildə Nizami Gəncəvi adına Malbinəsi kənd tam orta məktəbini bitirib hərbi xidmətə yollanır. 2019-cu ildə xidməti başa vuraraq doğma kəndi Malbinəsinə dönür. Sonra Bərdə rayonunda yerləşən daxili qoşunların ensal hərbi hissəsinə xidmətə yazılır. 2019-cu ildə noyabrın 17-sində sevdiyi qızla nişanlanır. Ailəsi Seymurun toyunu 2020-ci il noyabrın 8-də ac günüsü gün etməyi planlaşdırır. Lakin tarixin naxışları pozulur. Seymur sentyabrın 27-sində başlanan vətən müharibəsində daxili qoşunların xüsusi təyinatlı dəstəsinin baş çavuşu kimi doğma yurdunun müdafiəsinə yollanır. Seymur Füzuli, Cəbrayıl, Xocavənd istiqamətində gedən döyüşlərdə igidlik göstərir. Noyabrın 7-sindən 8-inə keçən gecə Şuşa uğrunda gedən döyüşlərdə düşmənin onlarla əsgər və zabitini məhv edərək ar günü günüsü qəhrəmancasına şəhadətinə qovuşur. Seymur Həsənli Azərbaycan Prezidenti İlham Əliyevin 15-12 ay 2020-ci il tarixli sərəncamına əsasən ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edilmiş və 25-12 ay 2020-ci il Füzulinin azad olunması uğrunda medalı ilə ölümündən sonra təltif edilmişdir. Seymur Həsənli Yevlax rayonunda Şəhidlər xiyabanında torpağa tapşırılıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məkanın cənnət olsun, nür üzlü şəhidim. Yevlax səninlə fəxr edir.
Hər kəs salam. Sevindik qardaşımın şəhadət şərbətini dadan şəhidlər layihəsinə mən də qoşuluram. İlk öncə Allahdan bütün şəhidlərimizə rəhmət və yaralarımıza isə şəfa diləyirəm. 44 günlük müharibədə zəfər çalan biz olduq, amma şəhidlərimiz də oldu, bir də Allah rəhmət eləsin. Sentyabrın 27-sində başlayan müharibə 44 gündən sonra, yəni noyabrın 10-u müharibə bitmişdir. Bugün sizə mən Dövlətzadə Cəbrayıl şəhidimiz haqqında danışacağam. Dövlətzadə Cəbrayıl 2001-ci ildə Sumqayıt şəhərində anadan olmuşdur. 2019-cu ildə isə hərbi xidmətə qatılmışdır. 2020-ci ilin 27 sentyabrda müharibəyə gedib savaşmışdır. 28 sentyabr bir gün sonra Kəlbəcərin Murov dağında erməni zabitin boğub öldürmüşdür. Yəni 19 yaşında bu zirvəyə, bu şəhidliyə çatmaq qürur vericidir. Həqiqətən də ailəsinə Allahdan Allah səbəb versin. Yəni öz övladını itirmək, yəni bilirəm ki, pis hissi. Şəhidlik də uca bir zirvədir. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Dövlətzadə Cəbrayıl 19 yaşında erməni zabitini boğaraq öldürüb Murov dağında və orada da orada da şəhid olmuşdur. Yəni dediyim kimi həqiqətən də şəhidlik qürur vericidir. Yəni necə deyim, ailəsi elədir ki, yəni öz övladını itirirsə, yəni bu pis his ola bilər, həm də bir yanında uca zirvədədir. Bu şəhidlərimizdən Allah da rəhmət eləsin, Allah rəhmət eləsin. Tək şəhid yox, bütün şəhidlərimizə belə qəhrəmanlarımız inşallah çox olar. 2843 şəhidimiz, ailələrinə Allah səbir versin. Dəfn yeri 2-ci fəxri xiyaban, vəfət yeri isə Murov dağında olmuşdur. Dediyim kimi, erməni zabitini boğaraq öldürüb. Allahdan belə qəhrəmanlara, belə igidlərə, qollarına qüvvət versin. Allah onları qorusun, sağ qalanlara. Şəhid olanları isə inşallah amin, məkanları cənnət olsun, ruhu şad olsun. Həqiqətən də Salam, mən Həsənzadə Nuram, Elsəvər oğlu, Yevlax rayon Malbinəsi kənd, Nizami Gəncəvi adına tam orta məktəbin 5-ci sinifində təhsil alıram. Və həm də həmin kənddə Şəhid Əsgər Həsənov adına 7 illik uşaq musiqi məktəbinin 3-cü sinifinin səs şöbəsində təhsil alıram. Mən də gənc yazar Sevindik Nəsiboğlunun başlatdığı Şəhadət Şərbətin Dadan Şəhidlər layihəsinə qoşuluram. Mən öz kəndimizdən olan 2-ci Qarabağ müharibəsi şəhidi Həsənli Seymur haqqında məlumat vermək istəyirəm. Seymur Qələndaroğlu Həsənli 1993-cü il noyabrın 8-də Bərdə rayonunun Nağlar kəndində anadan olub. Daha sonra ailəsi ilə Yevlax rayonunun Malbinəsi kəndinə məskunlaşıb. Seymur 2011-ci ildə Nizami Gəncəvi adına Malbinəsi kənd tam orta məktəbini bitirib hərbi xidmətə yollanır. 2019-cu ildə xidməti başa vuraraq doğma kəndi Malbinəsinə dönür. Sonra Bərdə rayonunda yerləşən daxili qoşunların ensal hərbi hissəsinə xidmətə yazılır. 2019-cu ildə noyabrın 17-sində sevdiyi qızla nişanlanır. Ailəsi Seymurun toyunu 2020-ci il noyabrın 8-də ac günüsü gün etməyi planlaşdırır. Lakin tarixin naxışları pozulur. Seymur sentyabrın 27-sində başlanan vətən müharibəsində daxili qoşunların xüsusi təyinatlı dəstəsinin baş çavuşu kimi doğma yurdunun müdafiəsinə yollanır.
Seymur Füzuli, Cəbrayıl, Xocavənd istiqamətində gedən döyüşlərdə igidlik göstərir. Noyabrın 7-sindən 8-inə keçən gecə Şuşa uğrunda gedən döyüşlərdə düşmənin onlarla əskər və zabitini məhv edərək ay günü günüsü qəhrəmancasına şəhadətinə qovuşur. Seymur Həsənli Azərbaycan Prezidenti İlham Əliyevin 15-12 ay 2020-ci il tarixli sərəncamına əsasən ölümündən sonra vətən uğrunda medali ilə təltif edilmiş və 25-12 ay 2020-ci il Füzulinin azad olunması uğrunda medali ilə ölümündən sonra təltif edilmişdir. Seymur Həsənli Yevlax rayonunda Şəhidlər xiyabanında torpağa tapşırılıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məkanın cənnət olsun, nur üzlü şəhidim. Yevlax səninlə fəxr edir. Əvvəlcə özümü təqdim etmək istəyirəm. Mən Xırdalan 21 saylı Kəlbəcər tam orta məktəbinin 9-cu sinif şagirdi Novruzova Nərgiz. Sevindik nəsib oğlunun başlatdığı Şəhadət şərbətini dadan şəhidlər adlı Vətənpərvər layihəyə mən də qoşuluram. Və bu gün sizlərə 1-ci Qarabağ müharibəsi zamanı qəhrəmancasına şəhid olmuş əmim Rəmzi Novruzov haqqında məlumat verəcəm. Doğma vətənim Azərbaycan sərhədləri öz torpaqlarında olan yeganə ölkədir. Yəni, şimaldan, cənubdan, qərbdən bizi əhatə edən ərazilərdə çəkdiyimiz sərhədlər zamanında bizim ərazilərimiz olub. İllərlə itirə-itirə gəlmişik. Lakin hərb tariximizə qızıl hərflərlə yazılacaq 2020-ci il sentyabrın 27-sindən başlayan və 44 gün sürən müharibə bizim artıq itirəcəyimizi deyil, itirdiklərimizi geri alacaq bir gücə malik olduğumuzu sübut etdi. Biz doğma Qarabağımızı qüdrətli ordumuzun gücü ilə geri qaytardığımızı bütün dünyaya uca səslə və qürurla deyə bildik. Bu döyüşdə biz şəhidlər verdik. Yaralılarımız, qazilərimiz oldu. Şəhərlərimiz, kəndlərimiz dağıldı. Ancaq əyilmədik, sınmadık. Çünki yolumuz haqq yolu idi. Düşmən əlində əsir olan torpaqlarımız, Qarabağ uğrunda döyüşlər başlanandan bəri verdiyimiz şəhidlərimizin ruhu bizi səsləyir, onları bu əsarətdən qurtarmağa çağırırdı. Bizim üçün əsl müharibə 30 il bundan əvvəl torpaqlarımızı itirməklə başlamışdı. Və nəhayət 2020-ci il noyabrın 8-i bu müharibə torpaqlarımızı geri qaytarmaqla şanlı qələbə ilə sona çatdı. Hələ çox kiçik idim. Evimizin divarında bir neçə şəklin asıldığını, onlarda əsgər formalı bir gəncin olduğunu xatırlayıram. O da yadımdadır ki, nənəm tez-tez o şəkillərin qarşısında durar, yavaş səslə sanki onunla danışar və həzin-həzin ağlayardı. Sonralar bunun səbəbini atamdan soruşdum. O da bu şəklin böyük əmimə, Qarabağ döyüşlərində böyük igidliklə döyüşüb şəhid olan Rəmzi Novruzova məxsus olduğunu söylədi. Novruzov Rəmzi Siyavuşoğlu 11 avqust 1971-ci ildə İsmaili rayonunun Bastal qəsəbəsində Ziyalı ailəsində anadan olmuşdur. Orta məktəbi əla qiymətlərlə bitirən Rəmzi, hüquq işçisi olmaq, haqq ədalətin keşiyində durmaq istəyi ilə Bakı Dövlət Universitetinin hüquq fakültəsi sənədlərini versə də, müsabiqədən keçə bilməmişdi. 1989-cu ildə ordu sıralarına çağırılan Rəmzi heç də arzusundan əl çəkmədi. Əskərlikdən sonra da olsa, arzusuna çatacağına əmin idi. Uzaq Türkmənistanın Kuşka şəhərində hərbi xidmətinə başa vuran Rəmzi 1991-ci Respublikaya qayıdan ilk gündən cəbhəyə getməyə can atırdı. Qardaşı Anarın milli ordu sıralarında döyüşməsinə baxmayaraq, Rəmzi 1992-ci ilin may ayında yeni yaradılan Laçın batalyonuna yazılan ilk könüllülərdən biri idi. Rəmzi 713 nömrəli taborda qulluğa başladı. Döyüş yoldaşı Yusif Bədzəddin oğlunun dedikləri. 1992-ci ilin iyun ayında taborun birinci bölüyü qarşısında vəzifə qoyuldu ki,
Laçın rayonunun Bozgüney kəndində yerləşən erməni qüvvələrini darmadağın edib, strateji əhəmiyyətli yüksəkliyi ələ keçirmək lazımdır. Əməliyyat vaxtı mən rəmzinin başçılıq etdiyi əməliyyat qrupunun təkibində döyüşə getməliydi. Həmin vaxt rəmzinin planlı şəkildə əməliyyat qrupuna rəhbərlik edərək, necə böyük ustalıqla düşmən üzərinə qəflətən yaxınlaşaraq, düşməni ağır bir zərbəyə məruz qoyması məni heyran etdi. Əməliyyat nəticəsində düşmən böyük canlı qüvvə, xeyli sursat, ərzaq və iki maşın qoyub qaçmağa məcbur oldu. Həmin əməliyyatda Rəmzi düşmənin bir pulemyotunu susturdu. Ona qədər düşməni yerə sərdi və içərisi sursatla dolu bir maşının sürücüsünü məhv edərək maşını ələ keçirdi. Laçın rayonunun Bozgüney, Pircahan, Corman, Hocaz, Piçəniz, Bilinduz, Sonasab, Soyuqbulaq, Ağdərə kəndləri uğrunda apardığı döyüşlərdə çox böyük şücayətləri olmuşdur. Avqust ayının ortalarında Laçın bölgəsindən Ağdərə bölgəsinə öz hissəsi ilə gətirilən rəmzi Vaqauz, Vəng uğrunda gedən döyüşlərdə düşmənin 20-yə qədər əsgərini məhv etmişdir. 27 avqust 1992-ci ildə Rəmzi sinəsindən ağır yara almasına baxmayaraq döyüş sıralarını tərk etməmişdir. 2 sentyabr 1992-ci ildə son döyüşdə düşmənin xeyli canlı qüvvəsini susturan Rəmzi başından aldığı ağır yaradan qəhrəmancasına şəhidlik zirvəsinə yüksəlmişdir. Oxuduğu Baskal Orta Məktəbində büstü qoyulmuş, məktəbə şəhidin adı verilmişdir. Allah rəhmət eləsin.